Lottoglie dünyanın 12 mafyasından bir tanesi. Birçok insan geldi gitti. Şöyle olsun böyle olsun falan diye. Bunu yakaladık. İçeri koyduk. Türkiye'nin Daxili İşler Naziri Süleyman Soylu Azerbaycanlı qanuni oğru Lottoglie haqqında danışıb. Sözün düzü xəbər verir ki, Nazir TRT Haber kanalına açıqlamasında Nadir Səlifovun Türkiye'den deportasiya olunduğunu söyləyib. Süleyman Soylu bildirib ki, ölkədən çıxarılmasına baxmayaraq, Lottoglie yeniden Türkiye'ye başka yollarla daxil ola bilib. Dünyanın 12 mafiyasından birini Türkiye'ye getirdiler. 2018-ci ilde Rus mafiyaları Türkiye'de görüşecekler. Ameliyat geçirdik, ama tapa bilmedik. Sonra işi araştırdık. Nadir Səlifov 20 il Rusya həbsxanalarında yatıb. Onu həbs etdik. 2 gün ərzində vəkilləri Türkiye'den çıxartmaq şərtiyle onu bırakılması haqqında qərar çıxartdılar. Lottoglie'ni azad etdik. 1 metr sölə addım atandan sonra içeri saldık. 2-3 ay onu içeride saxladık və daha sonra ölkədən deport etdik. Sonra Yunanistan pasport alıb, kipir vasitəsilə Türkiyəyə keçdi. Burada onun öz yaxın adamı öldürdü. Nazir bildirir ki, bütün mafiyaları Türkiyədən çıxarıblar və ölkəni onlardan təmizləyiblər.